Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aparıcı Nanə Ağamalıyev və əməkdar artist Lalə Məmmədovanın görünüşündə etdiyi dəyişikliklərə münasibət bildirib. Bir az xəbər verir ki, aparıcı günün sədası proqramına qatılan müğənninin tanınmaz halda olduğunu deyib. Nanə ifaçının sosial şəbəkədəki fotolarını isə bəyənmədiyini söyləyib. Tam fərqli gördüm, çox gözəlsiz. Hədsiz dəyişmişsiniz. Tanımazdım sizi. Bir şey var, şəkillərdə uğursuz görünürsünüz. Ya da uğursuz fotolar yayımlayırsınız. Milli Onkoloji Mərkəzinin tanınmış həkimi, ginekoloq-onkoloq Sevil Məmmədova vəfat edib. Bir az xəbər verir ki, Sevil Məmmədova Milli Onkologiya Mərkəzində Qadın Sağlamlıq Şöbəsinin Şişəni Xəstəliklərin Diagnostikası və Müalicəsi Şöbəsinin ginekoloqu idi, Allah rəhmət eləsin.